Bax, ədəbi dildən danışırıq. Necə eləyək ki, ədəbi dilimizi qoruyaq, saxlayaq, həm də inkişaf elətdirək, başqa dillərdən geri qalmamaq şərti ilə inkişaf elətdirək, zəmanə ilə ayaqlaşa bilsin dilimiz. Nə edək? Tərcümələri mərkəzdə, yəni biz dünya ədəbiyyatının bütün o klassiklərdən tutmuş, yəni müasir o məşhur yazıçılara qədər tərcümə edirik. Və tərcümə dilin inkişafı üçün, daim dilin elə bil dili qalması üçün, hərəkətli olması üçün tərcümənin çox böyük rolu var, həddən artıq. Yəni bu mənada, yəni bizim dilimizin inkişafı üçün mən deyərdim ki, yəni söhbət özü də ondan gedir ki, bizdə tərcümələr çoxdur. İndi nəşriyyatları bilirik də, xeyli nəşriyyatlar var və tərcümələri eləyirlər. Mən o tərcümələri nəzərdə tutmuram. Yəni söhbət ondan gedir ki, məhz elə səviyyədə tərcümələr bizdə çıxır. Bizim dilimizin inkişafı yoxu, bizim dilimizin tənəzzülüdür o tərcümələr. Hansısa bir cavan, məsələn, eşidir ki, tutalım ki, nə bilim, Camus adında bir yazıcı var. Ya tutalım, nə bilim, indi mən misal üçün adları çəkirəm, nə bilim, Sartre var, kim var, Faulkner var. Və o, istəyir onu oxusun. Onu oxuyur və onu ilə də Faulkneri öldü. Çünki qutardı. Başa düşmür. Başa düşmür və tərcümə, o adam da bir də Faulkneri axtarmayacaq. Yəni, sabah Faulkneri bir yüksək səviyyədə tərcümə eləyib, ona o dayı deyəcək ki, Faulkner budur. Məsələn, biz tərcümə mərkəzi olaraq, biz elədiyimiz kitabları, indi mən özümüzdə, yəni onu qeyd edəm, məsələn, xaricdə biz kitablar çap eləyirik. Azərbaycan ədəbiyyatını təmsil eləyirik də. Nə bilim, klassiklərimiz, Nəsiminin, Nizaminin, nə bilim, müasir yazıçılarımız, İsa Muğannanın, Elçinin, yəni müxtəlif və xeyli sayda da antologiyalarımız çıxıb da, Kolumbiyadan tutmuş, dünyanın bütün Almaniyada, nə bilim, İngiltərə, Fransa, hər yerdə, yəni çıxıb bizim kitablar. Onlar bizim tərcümələrə baxanda təqdimatların keçirdəndə, məsələn, deyirlər ki, biz inanmırdıq ki, sizin belə ədəbiyyatınız var. Biz, məsələn, o tərcümə eləyəndə özü də ona yüksək, yəni qanararlar lazımdır. O məsələn elə bil Fransada biz ya Almaniyada tapırıq ən yüksək dil mütəxəssisi. O da yüksək qanarar istəyir və biz ona o qanararı ödəyirik və o tərcüməni redaktə eləyir, məsələn düzəldir. Biz buradan ona əgər göndəririksə sətri tərcüməni və o xarici ölkənin vətəndaşı, oxucusu oxuyanda görür həqiqətən də Azərbaycan ədəbiyyatının nə boyda mənzərəsi var. Ən birinci dilin inkişafı və dilin yayılması üçün biz gərək öz tərcümələrimizə həm Azərbaycan dilinə, həm də xarici dillərə olan tərcümələrə. Biz elə bil ki, bir, nə deyim, dövlətə əhəmiyyətli iş kimi baxmalıyıq. Yəni, bu işi görürüksə ya görməyək, görürüksə də bunu ən yüksək səviyyədə eləməliyik.